deyik çox əziz bir qonağımız var və bir qədər bu gün Azərbaycanın inkişafından, dinamikasından danışacağıq. Ümumiyyətlə bu barədə biz tez-tez söhbətlər açırıq. Bu da labütdür. Əslində bu gün biz müstəqil ölkə olaraq, düzdür, müstəqilliyimizin tarixi elə çox olmasa da, amma nailiyyətlərimiz çoxdur və dünyaya çox açıq bir ölkə olaraq bir qədər uğur və əldə etdiklərimizi dilə gətirməyimiz vacib məsələdir. Çünki bizi təkcə Azərbaycandan deyil, bütün dünyada yaşayan soydaşlarımız, həm vətənlərimiz də izləyir. Azərbaycan regionunda təhlükəsizliyin garantıdır e, deyərək biz istəyirik başlayaq bu gün söhbətimizə. Millət vəkili Fərəc Quliyev həm söhbətimizdir. Salam Fərəc müəllim. Xoş, Xoş gəlmisiniz. Sağ olun, sabahınız xeyir olsun. Ürəkdən salamlayırıq biz sizi Sof bu şənbə səhərində. İstəyirik bax bir qədər e, bu Azərbaycanın regionda e, təhlükəsizliyin bir qarantı olan ölkə kimi, bundan əlavə uğurları, müvəffəqiyyətləri olan bir ölkə kimi e, bir qədər bir dövlət rəsmisi olaraq sizin e, bu aliyyətlərə olan münasibətinizdən, bu sahədə olan yeniliklərdən, işlərimizdən biraz məlumat verəsiz? Çox sağ olun. Əvvəla təşəkkür edirəm ki, belə bir mövzuda bir e, veriş başladırsınız. Bu əhəmiyyətli bir məsələdir. Üstelik də Azərbaycanın uğurları və bölgədə əhəmiyyəti təbii ki, bir-birinə bağlıdır. Bəli. Uğuru olmayan, inkişafı olmayan bir ölkənin də təbii əhəmiyyəti az olar. Azərbaycan kilit ölkələrdən birisi kimi özün həm e, coğrafi məkanında yerləşməyinə görə həm etnoslar arası, dinlər arası, mədəniyyətlər arası bir e, körpü rolunu oynadığını çox çox əhəmiyyətlidir əlbəttə. İndi bölgənin özündə Cənubi Qafqaz təhlükəsizliyi çox ciddi məsələdən biridir ki, müzakirə predmetidir. Bilirsiniz ki, Cənubi Qafqazın təhlükəsizliyi üçün Cənubi Qafqazdan çox uzaq olan dövlətlər belə müəyyən layihələrlə çıxış edirlər. Amma bütün təhlikələrdə bu açlımın əsas elementi Azərbaycan sayılır. Çünki Azərbaycan bayaq qeyd elədiyim kimi həm qızıl körpüdür, həm Avropanı anası ilə birləşdirən bir, həm iki dünya görüşü birləşdirən, iki dini birləşdirən bir yerdə yerləşir. Həm də Azərbaycan bu bölgədə kimin nə demə mənası olmayaraq ən tolerant ölkədir. Burada həm kilisələr, sinagoglar, məscidlər bir yerdə fəaliyyət göstərir. Həm müxtəlif xalqların mədəniyyətlərindən bir ümum Azərbaycan mədəniyyəti formalaşıbdı. Bu çox güllü bir bağça bənzər bir mədəniyyətdir və e, hesab elirəm ki, əgər qonşularımla müqayisə etsək, Ermənistan monoetnik bir ölkə olaraqdan və bir dinin orada hakim olmasını götürsək, Azərbaycan kimi inteqrasiyanın çilit nöqtəsi olan, vasitəsi olan, element olan bir ölkə tapmaq burada çətindir. Üstəlik də Azərbaycan bu dəqiqə dünyanın hər yerində enerji təhlükəsində mühüm bir partnyor kimi tanınır. Əsasən e, Avropa, Avropanın enerji təhlükəsində çox mühüm bir rol oynayırıq biz və bu cünəy eləş tərkəssilliyi bütün dövlətlərin tərkəssistində 2-ci 3-cü sırada duran bir e, tərkəssillik sistemidir. Mən hesab edirəm ki Azərbaycan özünü inkişaf eləməsi, özünü ayaqda durması, sabit olması onun çəkisinə daha da artırır. Əgər Azərbaycan geyə sabit ölkə olsaydı, əgər Azərbaycan inkişaf eləməsəydi, təbii ki, ona maraq olmazlar. Bəli, bəli. Amma e, nə yazıklarkı bizim iradamızdan aslı olbaraq biz potensialımızın hamısını ortaya qoya bilmirik. Ərazi bizim 20% işğal olunduğu üçün həm biz büdcəmizin deyək ki 20%-ni itirmiş oluruq, çünki oradan biz həm də büdcəni porbalaşdırırıq. Həm 20% əraz, ərazidən köçürülmüş, qovulmuş insanların ə, Azərbaycan cəmiyyətinə verə bilə, biləcəyi xeyir az olur və özü də bir az deyək ki Azərbaycanın əlavə yük gətirilmiş olur. Və həm də heç kimə səbir deyil ki, təbii ki, öz yurdundan yurdundan qovulmuş insanlar özünün iradələrini ortaya qoymaq üçün ə, əvvəlki statusundan fərqli olaraq davranmaq məcburiyyətində qalırlar. Çünki bələdiyyə seçkisində adamda iştirak edə bilmirlərsə, deməli onların hüquqları pozulub. 1 milyon insanın əmlak hüququ pozulubdu, bununla maraqlanmaq lazımdır. 1 milyon insanın yaşayış hüququ pozulub vəsait bütün hüquqlar pozulubdu. Bu Azərbaycana çox böyük rəqəmdir. 20% deyək ki, kəsirlərlə çalışan bir ölkə, amma artıq dünyada söz deyilən idarəliyin sistemə daxil olubdu. Və həm də Azərbaycan böyük uğurundan ibarətdir ki, Azərbaycan yeni dünya düzənininin tətbiqində maraqlı olan dövlətdir. Azərbaycan şərçubuzağın yanında deyil. Azərbaycan BMT-yə qeyri-daimi Tərcəsü Şurasında üzv olduğu müddətdə də göstərdi ki, Azərbaycanın davranışları və əhəmiyyəti 155 ölkə tərəfindən tanındı ki, ora seçildi, daxil olundu. Amma biz çalışırıq ki, bu bölgədə təkcə Azərbaycanı asıl olmayan ağırlıqlar var, aradan qaldırılsın. Azərbaycan nə qədər cəhmiyyətlidir, Azərbaycanın əhəmiyyətini hiss edən, bilən super dövlətlər və beynəhad təhsəslər də Azərbaycanın daha çox töhfə verməsi üçün Azərbaycanın qarşıya qal qaldığı, qarşı-qarşıya qaldığı ədalətsiz status-kvonu aradan qaldırsınlar Azərbaycan ərazilərinin işğalından sonra. Aytdı. Və mən istəyirəm Fərid Məmməd, bir qədər gənclərin bugünkü aktivliyindən, fəallığından danışaq. Bilirsinizmi, çünki e, sabah, yəni gələcək gənclərindir də doğrudurmu? Yəni bu gün ölkəmizdə baş verən e, bu deyək ki, e, müsbətə doğru olan bu dəyişikliklərdə gənclərin rolu, onların səsi ilə dünyaya müəyyən o həqiqətlərin çatdırılması sırf bir, bir qədər bu Azərbaycan gəncliyi e, bak, bu gün bax bu mövzuda istədiyiniz fikirlərinizi bildirasınız. Nəcür qiymətləndirirsiniz yenə? Yəni? Mən hesab edirəm ki, Azərbaycanın gənclər siyasəti normal bir siyasət yürütülür və azərbaycan gəncliyinə sahib çıxılır. Hı -hı. Amma çatışmayan yerlərimiz də var, varlıqdan qaldırmalıyıq təbii ki. Hı -hı. Çünki Azərbaycan gəncliyi hər cür yaxşı həyat şəraitindən layiq bir gənclikdir. Bəzən gəncliyimizi qonni illər, bəzən 80-ci illərin, 90-ci illərin gəncliyinə bugünkü gəncliyi müqayisə edib qınaq obyektivə çevirirlər. Şərtlər və zaman fərqli də axı. Mən hesab edirəm ki Mən siqnatoru deputatam 91-ci ildə müstəqilliyə səs vermişəm. O aktı hazırlayanlardan birisiyəm. Amma həmişə deyirəm ki, mən heç kimdən bir çöynə çox qəhrəman deyiləm. O dövrdə siz də olsaydınız, gənclər olsaydılar, mən elədiyimi eynən edəcəydilər. Çünki o zaman xalq kütləvi qəhrəmanlıq eləyirdi və dünyada Azərbaycan ilə xalqı seçilmişdi, qəhrəman xalqı seçilmişdi. O vaxt şətət fərqli idi. Bəs bu bu gün artıq dünya çox kiçilibdi. Fərqli meydanlarda savaş açılır. Əgər ilm aləmində gənclərimiz sözünü deyə bilirlərsə. Və tutaq ki, xaçerlərimiz bizə hücum olanda Erməni saytlarıda Erməni tərəfindən Erməniyə qarşı eyni cavabları vermək bacarığındadlarsa, yoxsa Erməni Gəncə vertolyotdan səhhətinin pozulsa Azərbaycan Gəncəli vurursa, bu bizim artıq potensialımızın daha yaxşı olmasına dəlillət eləyir. Gələcək əlbəttə Azərbaycan gənclərinə bağlıdır. Hər bir ölkənin gəncliyi bunlar abstrakt məsələ deyil, insanlar bunu daşıyırlar. Bunlar həm informasiya kimi daşıyırlar, həm də gələcəyi quran kurucular kimi mövcud olurlar gələcəkdə. Amma elə şeylər var ki, gənclərimiz üçün daha gəlişməyə danışmaq lazımdır. İlbə-il, məsələn, biz bu hazırlaşırıq yaxın günlərdə büdcəni müzakirə edəyək. Sosial yönümlü bir büdcə ortaq qoyulacaqdır. Deyək ki, ipoteka ilə bağlı olaraq keçən ildən əlavə olaraq 10 milyon kreditlərə vəsait ayrılırsa, deyək ki, yaxud da gənçsiz siyasətdə imkanlar təsdiqlə. Bu var, uğurlu məsələlərdir. Mən e, parlamentdə bir növ məsələ qaldırmışam, yenə də bu dəfə qaldırma fikrindeyim ki, hesab elirəm Azərbaycanın nef fondunun vəsaitlərini bir hissəsini Azərbaycan qayıtmaq lazımdır ki, bizim 1 milyon 500 minlərdən çox gəncimiz Rusiyada Başkvərdə çalışırlar. Hər əsgərdən gələn adamı 3 faizdən 4 faizdən kreditlər veririz. Çünki bizim o neft fondunun vəsaitləri xaricdə 3-4 faizlə verilir istifadəyə. Bəli. Onu biz öz adamlarımıza verə bilərik. O vəsaitləri öz gənclərimiz istifadəyə verirlər. İstinası olaraq əsgərdən qayıdan hər kəsə verdiyi layihə uyğun olaraq kredit verilsin, kiçik faizlə 3 faizlə da rayonda olan gənclər, rayonda torpaq sahəsi verilsin, şəhərdə olan gənclər şəhər ətrafında torpaq. Yəni mənzil tikməyə imkanı olsun, iş qurmağa imkanı olsun. Yəni gənclərimiz daha çox yerə bağlansınlar, ölkəmizə bağlansınlar. 1.5 milyon rəqəm çox böyük rəqəmdir. Bu iş şöyrəbilən gənclərdən söhbət gedir. Amma hər halda bu nəzərdə tutulan, daha yaxşı şərait yaratmaq, xidmət edilən təşkilatdır təbii ki. Heç bilərəm ki, bu gün Azərbaycan gəncliyi də həm təhsil sahəsində, həm iqtisadiyyatda başqa şəxslərə onlar açılmış meydanlardan da məncə normal istifadə edə bilərlər. Mən gəncliyin bu günkü durumundan razıyam. Bu təbii ki, müxtəlif ideologiyalar olacaqdır ortada. Müxtəlif yönlərə yönədəcəklər. Mən bu məsələdə bəlkə də toxunmaq istəmirdim. Ta ki bəzi gənclərimiz aldadılıb xarici aparlar tərqiqatlar tərəfindən. Bəzən onların beynləri yuyulur və s. Bu səbəbdə ciddi tədbiqatlar qurulmalıdır. Mən istifadə eticilərə təşəkkür edirəm ki, məsələn bu şahidlərlə bağlı verilişlər olur. Burada bu cür maarifləndirici verilişləri bunu bütün televiziyalar eləməlidirlər ki, profilaktik tədbirlər görə və bizim hissəmizdəki gənclərimiz getməsin, aldadılmasınlar. Yəni imansız cəmiyyət olmaz. Biz bayaq dedim tolerant ölkəyik. Kimin hansı dinə ibadat etməyin əsas oğmaları bütün dinlərdə burda bərabərlər amma insanlar din perdasının altında gəncləri aldatdılarsa, aparılırlarsa, öldürülürlərsə, ölkədə vətənə qarşı çıxdılarsa bu yanlışdır. Biz bu səadədə gənclərimizə daha çox sahib çıxmağı bacarmalıyıq. Həm də vaxta da bağlı bir çox məsələlər var da. Bax siz gözəl bir nümunə gətirdiniz özünüzün gənçlik illərinizdən. Yəni söylədiniz ki, o zaman gənclər olsaydı hamı məsələ ilə hərəkət eləyərdi. Yəni burada vaxta bir qədər dövrə, zamana da bağlı məsələlər var. Fərid müəllim, bir təmsil etdiyiniz komitənin, komissiyanın istəyirəm bu prioritet işlərindən, planlarından da biraz məlumat verə insanlara. Nə var gündəmdə, nələr ətrafında müzakirələr gedir, nəyi, nəcür dəyişmək, etmək, hansı addımlar atmaq istəyirsiniz? Bax bu barədə biraz məlumat verin zəhmət olmasa. Mən parlamentdə müdafiə və təhlükəsizlik komitəsindəyəm və hər bir parlamentdə çalışan insan biraz dar çərçivədə özün deyəcəyisə sayəsini olaraq komitələrdə çalışır, amma bütün dəfətlər təbii ki, plenar sessiyada bütün məsələlərlə bağlı müzakirələrdə iştirak edirlər və münasibət bildirirlər. Biz ölkənin təlkiəsində xidmət edilən qanunlaha ilə hazırlanması üçün, orada dəyişikliklər olunması üçün səbirli səy göstərərik. Əsas hədəfimiz və fəaliyyətimizin fəlsəfəsi ölkənin milli təlkiəsliyinin təmin olunmasında doktrinadan daha aydın şəkildə və bütün şəkildə ortda olmasını təmin etməkdir. Qanunvericilik bazamızda bu kifayət edər özünə yaxşı mənadaşını tapıbdı, amma təbii ki, inkişaf olmayan yerdə, dəstək olmayan yerdə bir ölkənin gələcəyə dayaq sudurması da mümkün olmaz. Hər gün biz dinamik olaraqdan yeni şərtlərə uyğun olaraq qanunlarda dəyişiklik eləmək məsuliyyətindəyik ordumuzun daha uyğun şəkildə olması, onun silahlanması ilə bağlı olaraq, ordakı insanların sosial vəziyyətinə bağlı olaraq. Təkcə ordan söhbət getmir, ümumiyyətlə tərcih xidmətlərinin hamısından söhbət gedir. Biz e, hesab eləmirik ki, ordumuz və hərbi əslərimiz cəmiyyətdən kənarda ayrıca bir kontingentdir. O cəmiyyətin bir hissəsidir. Yalnız onlara bəlkə də cəmiyyətin başqa hissəsindən daha çox diqqət göstərmək lazımdır. Çünki onlar ömürlərinin böyük bir hissəsini ən fəal və enerjili dövrünü xidmətdə qoyurlar, ondan sonra e, gedib ömürlərinin qalan hissəsini Əpirəs strategiyələ birlədi. Prezident tərəfindən də xüsusi anlayışlar verildi. Bilirsiz, əvvəllər hərbiçilərə mənzillər, mənzillər verilirdi, xidmətli hə. mənzillər verilirdi. Amma indi qüsursuz xidmət ilə ə, xidməti başa çatdıran zabitlər xidməti mənzilin təhvil verildikdən sonra dövlət tərəfindən mənzilə təmin olurlar. Onların sosial yönündə olan bütün məsələlər demək ocaq həll olunur. Şəhid ailələrinə xüsusi diqqət göstərilməyə başlanıbdı. Başla, başla Biz orduda əsgərlərimizə bir əsgər kimi formalaşması üçün əlimizdən gələn hər bir şey eləməyə çalışırıq. Artıq elə işlər var ki, mülki şəxslərə təhsililib də ordada. Deyək ki, əsgərimiz daha çox kartofsoyundan daha çox silah oynadan bir adam kimi görmək istəyiriksə, yaxud da ə, bir avtomobillərin nəqlət vasitə ilə idarə olunmasında peşəkar sürücülərin cəlb olunması daha uyğun bilirik ki, nənci bir təcrübəsiz əsgər bunu idarə edəlməsin və s. Bütövlükdə ordumuzun daha kompakt, daha çevik, az və daha hazırlıqlı olmasını təmin etmək üçün onların təminatları, təbii ki, maaşlar haqqında düşüncələrimiz var. Ümumiyyətlə bütövlükdə komandəlişi ölkənə təlkaşlıq doktornasının daha mükəmməl olması və tərcəsi qüvvələrimizin ölkə müdafiəsinin daha mükəmməl olmasına xidmət edə bilmir. Davranış ortəpoyu. Hə. Təreki mənim bax bu təhlükəsizlik məsələsi var. Təbii ki, bu e, qurumlar, müəyyən o aidiyyəti olan orqanların səyi fəaliyyəti öz yerində. Amma insanların özünün də e, bir qədər o ayıqlığı və təhlükəsizliklərini özləri tərəfindən təmin etmələri vacib məsələdir axı. Bilirsiniz, biz bir çox şey məsələlərdə hər şey məsələn dövlət strukturlarının, orqanların üzərinə atırıq. Halbuki elə şeylər var ki, özümüz də biz bir qədər diqqətli olmalıyıq. Yəni özümüz də o deyir, insan özünün öz həkimi olmalıdır. Eləcə də təhlükəsizliyimizi özümüz müəyyən dərəcədə təmin etməliyik. E, yəni bax bu istiqamətdə nə kimi məsləhətlər verərdiz insanlara? Nə cür addımlar atılsın? Yəni elə bir addımlar ki, onlar həm on, özləri üçün, həm cəmiyyət üçün e, Faydalı və xeyirli olsun. Söhbət təbii ki təhlükəsizlikdən gedir. Çox doğru bir yanaşma qoydunuz, mən təşəkkür edirəm. Bilirsiniz, təhlükəsizlik təkcə ölkənin sərhədlərindən düşməni ölkəyə buraxmaq məsələsinə aid olunmur. Ölkənin ərzaq təhlükəsizliyi vardı, ölkənin ideoloji təhlükəsizliyi vardı, informasiya təhlükəsizliyi vardı və səhər də müxtəlif sahələrdə, hətta ölkədə təhsilin özünün təhlükəsizlik məsələləri vardı, səhiyyənin təhlükəsizlik məsələləri vardı. Bütün bu yanaşmalarda hər hansı birində fəsad olarsa, ölkə hərbi müdaxilədən daha çox əzər ayrılmışlar. Mən hesab edirəm ki, tutaq ki, müharibə zonasında bu yaxınlarda da prezident administrasiyasının çində belə bir müzakirə oldu, jurnalistlərə görüş keçirildi, ortada da bildirildi. Biz informasiya tələkəsində jurnalistlərin üzərinə düşən payı orada bir daha qabardıldı və başa düşməliyik ki, bəzən verdiyimiz bir informasiya, yanlış bir informasiya yaxud da skayda salmamış bir informasiya düşmənin xeyrinə işləyə bilər. Bu çox əhəmiyyətli bir məsələdir və bəlkə də dünyanın hər yerində. Bir dövlət üçün müsbət prestijin hazırlanması üçün görülən əməli o işlər ki, vardı, döyüşdə, silahla görülür. Ondan çox qələmin gördüyü iş daha çox əhəmiyyətli olur. Dünya çox çox kiçilibdir bu günləri. İstənilən bir yazını xəbər portallarından bizlə bərabər düşmənlərimiz də oxuyur. Çünki biz də onların saytlarına baxırıq, onların informasiya sistemlərini izləyirik ki, nə nələr baş verir. Yəni o baxımdan jurnalistin üzərinə bir döyüşçü funksiyası düşdü. Təhlükəsizlik təmin etməlidir. O adam hansı siyasi əqidənin sahibi olması əsl olmuraq Hansı yönlü mətbuatda olması asılı olmaraq, əvvəl vətəndaş olduğunu nəzərə almalıdır. Çünki bir prinsip əsasdır. İnsanın hər kəsin şəxsi mənfəəti olur, qrup mənfəəti olur. Amma dövlət mənfəəti ortaya gələndə şəxsi və qrup mənfəəti düşülmədə qurban verilməlidir. Jurnalist o cür davranmalı idi ki, düşmən tərəf bundan nə formada istifadə edə bilər. Belə məqamlarda, məsələn Türkiyədə bir e, belə hadisə oldu. 49 nəfər cəriyə götürüləndə, Hı -hı. rəqəm bilmirəm, doğudədəmi yoxsa yox, yox, Türkiyə diplomatları, onda üçüncü tərəfdən o həqiqət bir müddət yazmamaq tövsiyə olundu və hər kəs ona əməl oldu. Bunu sensuz açıq müqabil eləmədilər. Biz də bu cür davranmağa bacarmalıyıq. Və yaxud da ərzaq təhlükəsindən bağlı olaraq, ölkə gətirilən mallarla bağlı olaraq baxmadıq ki, bu nə vacibdir. Ölkə girişdə bizim gömrük tarifləridir, avtonom tariflər. Gömrük istiləncilə çalışmalılar ki, elə bir rəqabət qoysunlar ki, ölkədə istehsal olunan məhsul istehlakçıya daha tərs çatdırılsın və ucuz qiymətə çatdırılsın. Hı. Yəni ki, kənardan gələn məhsul o formada bu tərif qurmalıdır. Bu da bir təlki sistem oldu. Ya təhsilə bağlı. Gənclərimizin beynini bu gündə sportin hər yeri baxmaq imkanları var. Bütün dövlətlər çarşılarlar ki, hər yerdə cəmiyyətə özlərini uyğunlaşdırırsınlar. Biz televizlarımız, sizlər xüsusən, çalışmalıyıq ki, o informasiya davasında təlki təmir olunsun. İnsanlar daha çox kamil insan şəklində formalaşsın. Cəmiyyətdə ən qorxulusu cahil insan olmasıdır. 났다 insan olmalıdır. Onun qarşılamaq üçün də mühüm işlə görülmədi. O məna da hər kəsin üzərinə məsələ tamamilə razıyəm ki, Hı -hı. təkcə tərkəsli dövlət işi deyil, təkcə ordunun işi deyil, e milli tərcəsli nazirliyinin və polisin işi deyil, bəlkə daha çox vətəndaşların işidir. Hər kəs onlardan yan-yana çiyinçin olmalıdır və ölkənin tərcəsi üçün əlindən kimin nə gəlirsə borcu olaraqdan yerin etməyə başlamam. Doğrudur. Bilirsiniz, çox qəribə bir yanaşma var bizim insanlarda. Mən bilmirəm hər hansı onların xeyrin aminə söz deyiləndə bəzən sevmirlər, qəbul etmirlər, iradət tuturlar. Halbuki Nə yen atılan addım və yaxud da qəbul olunan qərar xeyri nədir insanlara? Bax, belə bir qəribə bir yanaşma var. Bəlkə bilmirəm, bu da mentallıqdan irəli gələn bir şeydir. Bəlkə bizim ı, bir millət olaraq belə emosional hər şeyə belə çılğın reaksiya göstərməyimizdən aslıdır, amma əziz tamaşaçılar, baxın, bizim ıı, millət vəkili qonağımız da bunu xüsusi olaraq bu məsələnin altından çizdi bir qədər özümüz də diqqətli olmalıyıq. Özümüz də müəyyən qədər belə şeylərdə ayıq olmalıyıq. Və təbii ki, Fərəc mənim biz söhbətimizin sonuna doğru yaxınlaşıırıq. Mən çox istəyirəm ki, bir qədər bax bu gün insanlara bir müraciətiniz, bir tövsiyəniz, bir tapşırığınız varsa, nəyi görmək istəyirsiniz bu gün cəmiyyətimizdə? Nəyə hazır olmalıyıq? Hansı addımlar atmalıyıq? Yəni bax bir ümumi biz e, bir fikrinizlə e, sonluq verək bu günkü söhbətimizə və proqrama. Bilirsiniz, güclərin düşməni çox olur. Ölkəmiz güclərlə nisbətən təbii ki, güclü düşmənləri də olacaqdı və heç bir dövlət düşmənlərdən sığortalanmayıbdı. Əlçən də Azərbaycan sıfır problemli qonşluq siyasəti yuritmək istəyir və heç kimə bir problem yaratmayıbdı. Yəni bizim tərəfdən belə bir cəhd olunmayıbdı. Amma nəyə ki, bizim bəzi qonşularımız bizə problem yaradırlar, düşmən deyirlər. E, ola bilər ki, biz dünyanın səsinə eşitməyə çalışaq, dünyanın qərarlarını görməyə çalışaq. Amma hər şey özümüzdən asılıdır. Biz güclü olacağıqsa, o Bəli. qərarlar olacaqdır. Biz güclü olmayacağıqsa, o qərarlar olmasa belə biz bir şey edə bilmərik. Güclü olmağımız da özümüzün birlliyimizdən keçir, təbii ki. Biz birdigə davranış nümunə göstərməyə bacarmalıyıq. Ən mühümü, Vətən mənimdir konsepsiyasını qəbul etməyi bacarmaq lazımdır. O ölkənin sahibi kimi davranmaq lazımdır. Mən mənəmliyin əleyhinə yə. Amma mən məsuliyyət üzərindən atıb mənlik deyil deməndə tərəfdarı deyiləm. Hər bir məsələdə mən vətəndaşam, bu mənim vətənimdir. Hı -hı. Ora zibilatmaq olmaz. Bu mənim vətənimdir. Ora daxil olmaq olmaz, ayağını qıraram. Mənim vətənimdir. Bu gün iki əfəlləmədir. Bu mənim idmamsı, mənim bayrağımdır. Deməli bacarmarıq biz. Bu cür davranancaqsa təbii ki, ölkəyə oxudu duracaqdır. Bilirsiniz, ölkədə bizim baş verəcək hadisələr və hələ baş verən hadisələr təkcə bizdən asılı deyil. Dünyada indi istənlən dövlətdə baş verən hadisələr digər dövlətlərdə təbii ki, təsir olur. Bu gün Rusiya qarşı sanki lər tətbiq olunubdu. Neftin qiymətini salmaq üçün mən işdə görülür. Artıq bir həftə əvvəl neftin qiyməti 84 dollara qədər düşmüşsə, dünən 79 dollara qədər düş düşdü artıq. Yəni zigzaqlar yaşayan bir dövrə gəlib çıxmışıq biz və hesab edirəm ki, bu kataklizmlərdən ölkəmizin də yaxşı normal çıxması üçün hər kəs sahiqlə davranmağı bacarmalıdır. Dövlət adamları da, vətəndaşlar da. Dünyanın hər yerində siz bilirsiniz ki, artıq qarşıqlıqlar yaradıblar. Orda inqilab adı altında vətəndaş məhəbbətləri başlayıb beləsa, çox təəssüf ki, bizim də ölkədən bəzi adamlər gedibdi. Biz ölkəyə pis ənənələrin daxil olmasını qarşısını almalıyıq. Biz vətəndaşlarımızın gedib qurban olmasını qarşısını almalıyıq başqa yerlərdə. Biz döyüşməyə yerimiz var, Qarabağ kimi savaş yerimiz var. Biz orada savaşa bilərik. Biz bir-birimizdən arxamızda qalmasaq, bilirsiniz, mən hakimiyyət davasını normal baxıram. Müxalifətçiliyi normal baxıram. Hər bir dövlətdə müxalifət olmalıdır, hakimiyyət olmalıdır. Hakimiyyət uğrunda düşüncə savaşı getməlidir. Kim daha yaxşı proqramla çıxış edir? amma elə məsələlər var ki, dövlət məsələləri olanda hakimiyyət ikinci dərəcəli məsələyə çevrilir, yəni dövlətin e, tali ortaya gələndə artıq hər şey kənara qoyulur və dövlətin maraqları qorunur. Yəni bunu biz inkifelemüş dövlətlərdən də biraz öyrənməyə bacarmalıyıq. Mən bunu niyə xüsusən deyirəm? Biz ölkə daxilində də rəqabəti e, düşmənçiliyə çevirməmək e, fətini tutmalıdır. Daha çox o davaları meydanlardan parlamentə daşmaq bacarmalıyıq. Yerli idarəetmə sistemində bələdiyyələr də aşmaq bacarmalıyıq. Zehniyyət davası olunmalıdır, ideoloji davaslar olmalıdır, platformalar davası olunmalıdır. Bu rəqabət səviyyəsində olmalıdır və daha yaxşı mövqelərdə çıxış eləmə bacarmalıyıq. Yəni gözlənilən və bu gün baş verən hadisələr, o dalğalar ki, bizə gələ bilər, istəyir iqtisadi tərəfindən olsun, istəyir terror qrup başmalarının bəzi hərəkətləri şey ola Dəli. bilər. İstəyir hər hansı bir başqa formada ölkəni daxildən yıpratmaq, tərəqqi etləri qarşı-qarşıya qoymaq. Burada bayaq siz çox doğru qeyd elədiniz, vətəndaşların özünü də çox mühümdür. Hı -hı. Bunu təkcə inzibati yollarla həll eləmirlər. Hər vətəndaş bu günləri səfərbar olmalıdır. Mən həkiməm, ixtisasım həkimdir, amma həkimdən başqa öncə vətəndaşam və Nə. artıq postayamm, ölkəmin yanındayam və onu qorumağı bacarmalıyam. Biz mən gəcsəri xüsusən xitabən bildirmək istəyirəm ki, biz ağır bir mərhaləcəyik. Dünyanın ağır bir mərhələsində keçirik. Çox böhranlı bir vəziyyətdə açılıyıq. Avropada da, yaxın şərqdə də, ərəb ölkələrində də nə baş verdiyini hər kəs bilir. Biz ölkəmizdə hər hansı formada qeyri-sabitlik yaranmasının qarşısını almaq üçün ayğuşdolmalıyıq. Biz insanlara profilaktik işlər görməliyik. Məktəbləri, yuxarı təhsil şagirdlərini, ali məktəb şagirdlərini müxtəlif çarxışlara mən dini cərayanlar nəzərdə tuturam, çarxışlara Əhmət və məni təmin etməli. Din adamları özünə sökməsi, işlər düşülür. Dini məsələlərdə məscidlərdə, başqa yerlərdə insanları bir doğru yönəltmə bacarmalıdır. Mən bax dedim, imansız cəmiyyət olmaz ki. İnsanlar Ə. imanlı olarlar, amma o o iman başqa şey xidmət etməlidir. Ölkəmizin müharibədən qalib çıxması üçün də biz hər gün bütün dünyanı sərgiləməliyik. Biz dinc yolla ölkəmizin bu müharibədən sonra çatmasını istəyirik və sülh saziyin bağlanmasını istəyirik dinc yolla və bizim ortaya qoyduğumuz ədalətli status-konu bərpasından da Qara Qabağı və ərazilərin işğal olunub. Amma bu olmazsa, biz həmişə savaşa hazırlıq mesajını həmişə verilməz. Onu günə görməsə, bunu hiss eləməsə, bundan çəkinməsə, onlar Azərbaycan haqqını tanımayacaqlar. Ona görə hər kəs də həm də o döyüşə hazır olmalıdır, mənəsə bilirəm. Doğrudur. Çox sağ olun Fərək müəllim. Minnətdarım sizə. Uğurlar arzu edirəm sizin üçün bizdən. Çox sağ olun. Sağ